Azərbaycan Xalq Cumhuriyyətinin maliyyə və bank sisteminin formalaşmasında tanınmış dövlət xadimi Əliağa Həsənovun böyük rolu olub. Əliağa Həsənov 1871-ci ildə Bakı şəhərində anın olmuş, Bakı şəhər gimnaziyasında oxuduqdan sonra Bakı Kommersiya məktəbini bitirib. O, türk, ərəb, fars və rus dillərini mükəmməl öyrənib. Əliağa Həsənov şəhər dumasının üzvü seçilmiş və Bakıya şollar su kəmərinin çəkilməsində, kanalizasiya şəbəkəsinin yaradılmasında, dənizkənarı parkın salınmasında xidmətlər göstərib. Əliağa Həsənov mətbuatla da əlaqə saxlayıb, Fiuza jurnalında məqalələr çap etdirib. Əliağa Həsənovun böyük rus yazısı Tolstoyla da dostluq münasibətlərinin olduğu qeyd olunur. 1917-ci ilin fevral burja inqilabından sonra Əliağa Həsənov Azərbaycanın siyasi həyatında daha yaxından iştirak etdi. Məlum olduğu kimi, erməni silahlı dəstələri 1918-ci ilin martında Azərbaycanlılara qarşı soyqırım törətmişdilər. Bu qırğının qarşısını alınması üçün digər ziyalılarla birlikdə Əliağa Həsənov da çalışmışdı. O, soyqırımın son günündə yaradılan Milli Müsəlman Şurası Müvəqqəti İcraiyyə Komitəsinin üzvü olmuşdu. Heç bir partiyaya daxil olmayan, bitərək mövqədə dayanan Həsənov 1918-ci ilin dekabrından fəaliyyətə başlayan Azərbaycan parlamentində üzvü seçilmişdi. Əliağa Həsənov, Fətəli Xan Xoyskinin təşkil etdiyi 3-cü hökumət kabinəsində Maliyyə Nazirinin müavini, 1919-cu ilin yanvarın 16-sından isə dövlət müfəttişi vəzifələrini yerinə yetirmişdir. Azərbaycan Nazirlər Şurasının sədri Nəsib bəy Yusif Bəylinin yaratdığı 1-ci hökumət kabinəsində o, Maliyyə Naziri vəzifəsini icra etmişdir. Əliağa Həsənov bu vəzifədə 1919-cu ilin 24 dekabrına qədər fəaliyyət göstərmişdir. O, 1919-cu ilin dekabrın 24-də Maliyyə Naziri vəzifəsindən uzaqlaşdıqdan sonra Azərbaycan Dövlət Bankının müdür vəzifəsində çalışdı. Qeyd edək ki, Azərbaycan Cumhuriyyətinin müvafiq iqtisadi maliyyə strukturlarının formalaşmasına 1918-ci ilin sonlarından başlanılmışdır. 1918-ci ilin oktyabrın 21-də Nazirlər Soveti Qanunvericilik Aktına əlavə olaraq Maliyyə Nazirliyi Şurasının hüquqi statusu haqqında Qanunvericilik Aktına əlavələri təsdiqləmiş, sonradan isə parlament Azərbaycan Respublikasının Maliyyə Nazirliyi haqqında qaydaları qəbul etmişdir. Eyni zamanda Maliyyə Nazirliyi yanında şura təşkil olunmuşdu. Həmin şura Maliyyə Nazirinin sədrliyi ilə təsis edilmiş və 5 həlledici səsə, 4 məşvələtçi səsə malik olan üzvlərdən ibarət idi. Yeni yaradılmış bu sistemin inkişafında Maliyyə Naziri Əliağa Həsənov önəmli rol oynadı. Qeyd edək ki, Əliağa Həsənova qədər Azərbaycan Cumhuriyyətinin Maliyyə Nazirləri Nəsib bəy Yusif Bəyli, Əbdüləli bəy Əmircanov, Məhəmməd Həsən Hazinski, İvan Protasov olmuşlar. Onların hər biri çox ağır vəziyyətdə olan ölkənin maliyyə problemlərinin həllinə çalışmışdırlar. 1919-cu ilin mayın 26-sında Azərbaycan hökuməti Dövlət Bankının yaradılması haqqında qanun layihəsini bəyənərək parlamentin təsdiqinə verdi. 1919-cu ilin sentyabrın 18-də parlament Azərbaycan Dövlət Bankı haqqında nizamnaməni qəbul etdi. Azərbaycan Dövlət Bankının birinci maddəsində qeyd olunurdu ki, bankın yaradılmasında əsas məqsəd pul dövriyyəsinin yüngülləşdirilməsi, qısa müddətli kreditlər yolu ilə ticarətə, sənaye və kənd təsərrüfatına kömək göstərməkdir. Bu, həm də pul sisteminin möhkəmləndirilməsinə imkan yaradacaqdı. 1919-cu ilin 30 sentyabrında Azərbaycan Dövlət Bankının təntənəli açılışı oldu. 1919-cu ilin oktyabrın 25-də isə Azərbaycan Dövlət Bankının Gəncə şöbəsinin açılması haqqında qanun qəbul edildi. 1919-cu ilin 11 oktyabrında Azərbaycan Parlamenti Azərbaycan Dövlət Əmanət Kassaları haqqında nizamnaməni təsdiqlədi və digər bölgələrdə də əmanət kassaların açılıb fəaliyyət göstərilməsinə şərait yarandı. 1919-cu ilin iyulun 15-də xarici valyutanın kursunun müəyyənləşdirilməsi üçün bank birjası yanında ayrıca komitə yaradıldı. Azərbaycan Cumhuriyyətinin maliyyə sistemini möhkəmlədən bu işlərin reallaşmasında Nazir Əliağa Həsənovun ciddi fəaliyyəti var idi. Əliağa Həsənov həm də neft gəlirinin əldə olunmasına diqqət edirdi. Neft sənayesi sahəsində görülən tədbirlər nəticəsində neft hasilatı əvvəlki dövrlə müqayisədə yüksəlmişdi. Əgər 1918-ci ilin avqustunda 11,2 milyon pud neft hasil olmuşdursa, 1919-cu ilin avqustunda bu rəqəm 20,4 milyona çatmışdır. Maraqlıdır ki, Azərbaycan Cumhuriyyətinin mövcudluğu dövründə neft və neft məhsulları ehtiyatı 300 milyon puda yüksəlmişdi. Bu rəqəmlər və göstəricilər dövlətin iqtisadi siyasətinin düzgün yürüdülməsinin nəticəsi idi. 1919-1920-ci illərdə Azərbaycan Xalq Cumhuriyyətinin 25, 50, 100, 250 və 500 manatlıq dəyərində dövrəyə buraxılan kağız pulların üzərində
Nazirlər Şurasının sədri Nəsib bəy Yusif Bəylinin və Maliyyə Naziri Əliyağa Həsənovun imzaları var idi. 1919-cu ilin sonunda Cumhuriyyət Hökumətinin rəsmi icazəsi ilə Bakıda Şəhər İdarəsinin 500 manat dəyərində istiqraz vərəqəsi dövrəyə buraxıldı. Buraxılan pulların qiymətdən düşməməsi, emisiya həzminin artmaması, devalvasiyaya uğramaması üçün Əliyağa Həsənov ciddi iş sistemi yaradırdı. Tanınmış dövlət xadimi Əliyağa Həsənov Azərbaycan parlamentinin iclaslarında fəallıq göstərmişdir. 1919-cu ilin mayın 5-də parlamentin 5-ci iclası keçirildi. İclasda ona qədər məsələ müzakirə edilirdi. Sonra 500 və 10 milyon manat kağız pul buraxmaq haqqında hökumətin icazə verməsi ilə bağlı qanun layihəsinin müzakirəsi başladı. 1919-cu ilin avqustun 28-də parlamentin 69-cu iclası keçirildi. İlk müzakirə edilən Azərbaycan Hökumət Bankının təşkili haqqında qanun layihəsi idi. Maliyyə Naziri Əliyağa Həsənov Dövlət Bankının yaradılması ilə parlament üzvlərini məlumatlandırdı. Həsənov bank yaradılmasının maliyyə işlərinə ciddi təsirini qeyd etdi. Əgər maliyyə işlərimizi yoluna qoymasaq, digər hərbi və maarif kimi işlərimiz qabağa getməz, çünki ona bağlıdır. Həsənovun bu məntiqli izahatından parlament üzvləri bank yaradılması haqqında olan layihəni maddələr üzrə oxuyub səsə qoyurlar. 1920-ci ilin aprelin 27-sində Azərbaycan Sovet Rusiyası tərəfindən işğal edildi. Azərbaycan Xalq Cumhuriyyətinin süqutundan sonra Həsənov Respublikanın mədəni-ictimai həyatında fəal iştirak etdi. Bir müddət Dövlət Bankının müdiri olaraq çalışdı. Əliyağa Həsənov 1933-cü ilin martın 18-də Bakıda vəfat edib.